Xordad 1385 Güney Azərbaycan Milli Qiyamı, Bəlirtiləri, Gənclərin Nəxşi, İran və Bölgənin Siyasi Prosesində Etkisi 4. Bölüm Güney Azərbaycanın 1385 Xordad Qiyamından sonraki prosesi Yəqin ki, Güney Azərbaycan tarix boyu acı və şirin olaylara şahid olub və hər birinin özünə görə özel siyasi, ekonomik və sosial etkiləri olubdur. Amma bu arada Güney Azərbaycan Türk millətinin düşüncə axımını dəyişdirən olaylar sayısı çox azdır. Cürətlə vurgulamaq olar ki, sağdaş tarixdə baş verən ən önəmli qiyamlardan biri Güney Azərbaycan Türk millətinin 1385 Xordad qiyamıdır. Xordad qiyamına kimin Azərbaycan milli faallarının faşşovinistləri ilə bir əsas problemləri problemlərindən biri bu idi ki, onlar bizə deyirdilər ki, Azərbaycanlıların belə bir problemi yoxdur, onların milli, mədəni, siyasi istəkləri yoxdur və bu sözü bir neçə nəfər xaricdə, daxildə yaşayanlar ortaya atıbdı. Və bunu müvəffəq olmuşdular yavaş-yavaş Azərbaycan tarixində olan o böyük hadisələri, Azərbaycan milli hökumətini, eləcə də Bəhmən inqilabından sonra o şəriət mədarı adında olan hərəkatı yavaş-yavaş inandırsınlar, yəni daha doğrusu unutdursunlar insanlara. Və bununla da yavaş-yavaş özləri də başlamışdılar buna inanmağa və belə təbliğ edirdilər ki, belə bir şey o yoxdur, biz hamımız İranlıyıq, siz də sonradan Türk olubsuz, Türkdə pis bir şeydir, Azərbaycan adında da belə bir xalq millət yoxdur, Azərbaycan da bir coğrafiyadır, ya bir ustandır. Və bu cür sözlərlə bunlar necə deyirlər, həm özləri və həm insanları inandırmaq istirdilər. Ancaq Xordad qiyamı bunu birdən-birə hər nəyi dəyişdi. Milyon-milyon insanın, azərbaycanlıların, demək olar, az qala Azərbaycanın bütün şəhərlərində küçələrə tökülməsi və haray-haray mən türkəm çağırması, Azərbaycan var olsun, istəməyən xar olsun şuarı ilə bunların, necə deyirlər, bütün bu fars rasizminə görsətdi ki, heç də belə deyil, Azərbaycan milləti diridir, Azərbaycan milləti oyaqdır. Azərbaycan milləti hər zaman iradə eləsə eləyə bilər, 5-3 günün içərisində bütün İranı çalxalasın və bununla da həm Fars rasizminə bunu görsətdi və həm də dünya ictimaiyyətinə görsətdik ki, bir Azərbaycan milləti İranda yaşayır və bu millət öz həqqini, hüququnu almaqda israrlıdır. Xordad qiyamı demək olar, Azərbaycan milli azadlıq hərəkatının və Azərbaycan mərkəzli hərəkatının o ən zirvəsi deməkdir. Güney Azərbaycanda var olan siyasi durumların önəmini incələmək üçün bu konu siyasi sosialist baxışından incələnməlidir. Əsas soru budur ki, təməlləri başqa millətlərin kimliyini rədd etməyə yönəlmiş arxaizm və əski İranın qondarma kimliyinə dayanan Pəhləvi rejiminin zulm dolu dönəmindən sonra İslam-Şii siyasi teorisinə dayanan ideolojik faş-şuubiyyə bir hükumətin qurulması və öncəki rejimin ırkçılıq və şovanist siyasətlərini davam verməsi necə ola bilər? Güney Azərbaycan toplumunun baxışından bu iki dönəm İki ayrı mərkəziyyət olmamışdır. Bəlkə aralarındakı tək önəmli fərq onların ideolojik təməlləridir. Tək fərq Güney Azərbaycan Türk milləti kimi fars olmayan millətlərlə ilişkilərindəki təqəddüm və təxir yöntəmləridir. Əslində, keçmişdəki hər iki rejim bir əsldə anlaşma və ortaqlığı vardır və o da sistematik ayrımcılıq, və fars olmayan millətlərin kimliyini aradan aparmaqdır. 50 il Pəhləvi rejiminin hükuməti onun yalan tarix düzətməsi ilə milyonlarca xalqın İran adlı coğrafiyada
ana dilini yasaklamaq və təhqir etmək, ırkçılıq və fars olmayanlara qarşı ırkçılığı norm halinə gətirmək üçün uyğun bir zaman idi. Bir ayrı məsələ budur ki, şovonisti və başqalarına qarşı nifrət kimi düşüncələr, əski düşüncələrlə heç fərqi yoxdur. Və hətta dadil kimi bir neçə rejim məsulu, sünnəti və əski düşüncəli olduqları yanında tüm cüzləri ilə fars olmayan etniklərə qarşı ayrımcılıq və ırkçılığın davamının peşində idilər. Xordad qiyamının siyasi cəryanlara buraxdığı əsərə baxdığımızda həm İranın mərkəzində, yəni hakimiyyətində olan cəryanlar və həm fars opozisiyona özəlliklə bunu görürük ki, 1385 Xordad qiyamından öncə bu cəryanlar heç biri Azərbaycan mərkəziyyəti, Azərbaycan siyasi mərkəzini ciddiyyətə almırdılar və bunun istəklərini də belə eşitmək istəmirdilər. Ancaq bu qiyamdan sonra gördük ki, bir iddə siyasi cəryanlar və şəxsiyyətlər sakit oldular, susmayı seçdilər və bir iddə siyasi cəryanlar da özəlliklə fars opozisiyondan bu hərəkəti, bu qiyamı məhkum elədilər. Yəni, baxmayaraq ki, İran hakimiyyətinin opozisiyonu olduğundan zaman, amma bu hakimiyyətin yanında durdular sadəcə Azərbaycana qarşı. Ancaq bu əsər, demək olar ki, yəni, bu qiyam iki əsəri vardı bu siyasi cəryanlara. Həm içərək olaraq, yəni burada mətrəh olan qoftaman, yəni deyilən şuarlar ki, Azərbaycan hüviyyətini səsləyirlər. Haray, haray, mən Türkəm, Azərbaycan var olsun, istəməyən ki olsun. Bunlar onların və ikinci əsər də demək olar ki, qiyamın medyası idi ki, demək olar Azərbaycanın 27 şəhərində bu milli qiyam baş verdi və bunların bərabərdindən xaric idi. Hətta demək olar ki, o burada ki, Azərbaycan Xordad qiyamında Ruzame İran müxatəb alınmadı. Azərbaycanın əsas istəkləri və milli haqlarını mətrəh elədilər ki, məncə burada İranın siyasi cəryanları həm hakimiyyətdə, həm opozisiyonda ən çox bunun şokunu yaşadılar. Bu qiyamın təməl önəmi və bəlirtisi olayın içərliyi və miqyası olaraq açıqlana bilər. Olayın içərliyini incələmək üçün bu qiyamın əsas şüarlarına diqqət edilə bilər ki, bu olayda şüarların yaranmasının nədəni görünüşdə İran qazetəsi deyildi. Xordad etirazlarında şüarlar Azərbaycan kimliyini ortaya qoyub, parşovanisminə və ırkçılığına qarşı yönəlidi. Şüarlar Güney Azərbaycan Türk millətinin oyanışının göstərcəsiydi ki, Fars rejimi və onlarla bir düşüncədə olan Fars opozisiyonun qorxusuna səbəb oldu. Qısa zaman sonra bütün iç və diş Farsı medyalar Əhmədinəcadın rəsmi xəbər ajansı olan İran qazetəsinin utanmazca tohininə və barışçıl etirazların vəhşicə, bəsit, polis və sipah tərəfindən tapdalanmasına da göz yumaraq etiraz edənləri nəqdələməyə başladılar və onlara ırkçılıq damğası vurdular. Ayrıca sosial və fars medyalar rejimin etirazçıları tapdalanmasını dəstəkləməklə dolmuşdu. Xordad qiyamı İranın hakimiyyəti və opozisiyonunda hansı etkiləri buraxdı və nələri dəyişdi? Bu məsələyə baxdığımızda bilirsiniz, totalitar rejimlər reforma meyilli rejimlər deyildir. Onların açısından zorla da olmuş olsa demokratik hərəkətlərin bastırmağı ən uyğun yoldur. Pəhləvi rejiminə baxdığımızda öz bir növrəsini başqa millətləri danmaq və İranı bastan hüviyyətinə sökənirdi. Və bildiyimiz fəcai və qətlamları 1325-ci ildə Güney Azərbaycan torpaqlarında Azərbaycan demokrat firqəsinə qarşı törətdilər. Cumhuriyyə İslami isə bir ideolojik hakimiyyətdir ki,
Fars şubiyəsinə əsaslanır və İslam adına hər türlü zülmü tozih edə bilir. İran opozisyonuna baxdığımızda doğal olaraq bu iki təfəkkürdən ayrı deyil. Onların da baxışında İranda yaşayan başqa millətləri görməzdən gəlmək və lazım olursa, daha doğrusu əllərindən gəlsə, orada başqa millətləri qanla, zorla durdurmaq, önlərini kəsmək və düşüncələri yana budur. Və bizim millətimiz bunu yaxşı anlayıb, xordat qiyamlarının sonuclarından birisi də bu oldu. 3 il ondan sonra 1388-də millətimiz mərkəzdə gedən cəryanlara islah tələb olsun, usulcara olsun və ya dışarıdan gələn səslərə qulaq vermədi, o davalara qatılmadı və beləliklə İranda olan rəsmi və opozisyonun cavabını verdi. Bəlkə də İran Dövlət Qazetəsinin bu karikaturu hazırlayanları özləri belə bir geniş etirazlar olmasını xəyal etmirdilər. Çünki onların baxışından keçmişdəki təcrübələr də belə göstərirdi. Hər iki rejim də dəfələrcə çeşidli media arazlarını Azərbaycan Türk millətinə qarşı açıqca ırkçılıq üçün qullanmışdılar. Halbuki birinci dəfə belə bir etirazlar Güney Azərbaycanın 27 böyük və kiçik şəhərində baş verdi. Əslində, 1385 Xordat qiyamı Azərbaycan Milli Hökumətinin 1325-ci ildə Pəhləvi rejimi tərəfindən devrilməsindən sonra Güney Azərbaycan Türk millətinin tarixinin dönüş nöqtəsi idi. 1357 inqilabından sonra ən böyük qiyam 1385 Xordat qiyamı idi ki, yəqin demək olar, Güney Azərbaycanda yaratdığı siyasi və sosial etkiləri 1357 inqilabından az deyildi. Fars opozisyonun rejimlə işbirliği göstərdi ki, sorun bəzi İrançı siyasilərin Fars opozisyonun yardımı ilə çözmək istədiklərindən daha dərindir. Bu böyük dərs və təcrübə gələcək olaylarda daha uyğun siyasətlər yeritmək üçün Azərbaycan tarixində bir dönüş nöqtə oldu. 1385 Xordat qiyamı və opozisyonun təhqir edici hərəkətləri sosial və fars medialar və onların tüm gücü ilə rejimi ırkçılıq və faşizmə qarşı savaş aparanları şəhid etmək üçün dəstəkləmələri Güney Azərbaycan Türk millətinə göstərdi ki, demokrasi, ədalət, ifadə özgürlüğü və insan haqları şüarları opozisyonun əməldə heç inanmadığı şüarlardır və fəqət Güney Azərbaycanın gücü və potensiyeli diktatoru dəyişdirmək üçün qullandıqları arazdır. Güney Azərbaycan Türk milləti anladı ki, Pəhləvi rejimi və İslam Cumhuriyyətinin başqa modellərinin güc sahibi olmağı üçün artıq bədəl verməməlidir. Bəlkə Güney Azərbaycanın qurtuluş yolu təkcə və təkcə istimara qarşı mübarizə etməsidir. 1385 Xordat qiyamının ən böyük nəticəsi budur və Güney Azərbaycan Türk milləti arasında dərin bir bilgiyə sahib olduqlarına səbəb olmuşdur ki, Güney Azərbaycan çağdaş tarixində taysız sayıla bilir.